Baxın, Ermənistanın bunu istəsə də, istəməsə də atmalı olduğu addımlar var. Birinci, Ermənistanda ümumiyyətlə Nikol Paşinyanın siyasi gedişləri necədir? Bir balaca narahatlıq olan kimi, səsli reyting bir formada, yəni sakitlik olan kimi Nikol Paşinyan həmişə seçkilərə üz tutub. Narahatlıq olan kimi seçkilərə üz tutub. Nikol Paşinyan seçkilər üzərindən qruplar, yəni simaları tez-tez dəyişməklə, qrupların yerdəşmələrini tez-tez dəyişməklə balans qoruyur, öz balansını qoruyur. Bu, belə deyək də, bir ölkənin başnazirini üçün faydalıdır. Bir ölkənin başnaziri üçün bu siyasət faydalıdır. Məsələn, bu kimə faydalı deyir sualının bir neçə cavabı var. Məsələn, hər hansı bir məmura, bir ölkənin daxilindəki hər hansı bir məmura daxil qruplar üzərindən öz balansını qorumaq faydalı deyil. Çünki bu, onu uzun müddətli hesabda hamının düşməninə çevirəcək. Nikol Paşinyanla məsələ də fərqlidir. Və bu, daxili qruplardan hamıya özünü xoş görsədir və daxili qruplarda birinin narazılığı yarandığı vaxtda yerdəşmələr yolu ilə bu narazılığı aradan qaldırır. Və bu, alınır bunda. Alınır, onda qeyd etmək lazımdır. Hal-hazırki ki, dövrdə də Ermənistan payızda nə edəcək sualının bir neçə cavabı var. Ermənistan konstitusiyanın bağlı geriməyəliyə son qoymalıdır və bu, heç bir halda Azərbaycanın tələbidir deyə etməməlidir, etmir və ümumiyyətlə, Azərbaycan heç vaxt demir ki, biz tələb edirik ki, Ermənistan konstitusiyasını bizim dediyimizə görə dəyişməlidir. Xeyr, Ermənistan konstitusiyasını beynəlxalq hüququn əleyhinə olduğu üçün dəyişməlidir, regional təhlükəsizliyə hədələr formalaşdırdığı üçün dəyişməlidir və nəhayət Ermənistanın və şəxsən Nikol Paşinyanın göstərməyə çalışdığı kimi bu uzun müddətli hesabda qonşularla xoş münasibətli Ermənistan siyasətinin sübutu kimi, yəni birinci sübutu kimi, bir neçə sübutlar var, birinci sübutu kimi göstərməlidir və bu konstitusiya dəyişilməlidir. Nikol Paşinyan buna niyə qədər sualının cavabı bir neçə istiqamətdədir. Nikol Paşinyan bu seçkiləri referendum yolu ilə məsuliyyət özündən çəkməlidir. Paralel olaraq Nikol Paşinyan həm də referendumla üsul idarədə müəyyən dəyişikliklər etməlidir. Baş nazir üsul idarəsi ruslar ona uzvimdir, həssas bir üsul idarədir və zamanında strateji vaxtlarda bənd bərələri çox da müdafiə etmək yönümlü deyil. Yəni, özünü müdafiə etmək yönümlü çox deyil. Və bu aparat bəzən məsələ Baş Nazirlik İnstitutu üzərindən Nikol Paşinyanın, Ermənistanın dövlət aparatından söhbət gedir. Belə deyək də, biraz az öncə dediyim kimi həssasdır bu istiqamətdə. Və o yüzden de Nikol Paşinyan həm də özünün hakimiyyətini uzun müddətli hesabda möhkəmləndirməyə xidmət edəcək addımlarla korrektələrə getməlidir. Bu üsul idarədə korrektələrdir. Bu ayrı bir mövzudur, buna ayrı bir vaxt danışa bilərik. Aha, deməli, mətbuat konfransında konstitusiya ilə bağlı nəsə bir açıqlama verə bilər. Birbaşa olaraq konstitusiyanı dəyişirik deyə bilməz. Amma onun o anlama gələcək addımların atmağa məcburuq deyəcək. Sülh sazişi ilə bağlı, baxın, sülh sazişinə gedən yolda bir neçə vacib bariyerlər var. Bariyerlərdən biri və birincisi Ermənistan daxili qanunvericiliyidir. Bu ölkənin daxili qanunvericiliyi ana sənədi iki qonşusuna qarşı torpaq iddiasındadır. Və bunu necə göstərməsinə asılı olmayaraq, necə təqdim olunmasına asılı olmayaraq, bizə qarşı necə kontur, bu bizim onların konstitusiyana bağlı tələb demək, sülhün tələbindən, sülh sazişinin tələbindən söhbət gedir. Ona əks argument olaraq bizim konstitusiyada müəyyən bir güyən məqamlar tapıblar ki, bizim buna necə ki... Amma bizə cavabını verdik. Bəli, bir mənalı cavabını verdik və bu kimi addımların Nikol Paşinyan sülh sazişinə qədərki yolda, yəni çərçivə sənətdən söhbət gedir, əlbəttə bütün tam miqyaslı sənətdən söhbət gedmir. Bu yolda atılmalı olan addımlardan, dediyim kimi, birinci daxili qanunvericiliyin dəyişilməsi, ikinci, mənim fikrimcə bu proses Ermənistanda, ümumiyyətlə, regionda paralel gedəcək. Çünki əgər Ermənistan daxili qanunvericiliyini dəyişməyə məcburdur bir, dəyişəcəksə, bu bir formada həm də bu konstitusiyaya Qərbi Azərbaycanlılarla bağlı zəmanət hesab olunacaq şərtlərin salınması vacibdir. Orada vacib deyil ki, yazılıqsın ki, Azərbaycandan olan qaçqınlar cənbi Qərbi Azərbaycanlıların hüquqları və s. Bunu bu sözdə yazıb, bu dillə yazılmasına vacib deyil bu. Amma bir formada
Ermənistanda anadan olmuş, Ermənistanda böyümüş, mülkiyyət hüququ olmuş, bu mülkiyyət hüququ daha sonra pozulmuş, qaçmağa məcbur qalmış və s. və ilaxır. Yəni, hüquqi təfsinatlandırıla biləcək və daha da sonra qərbi azərbaycanlıların xeyrinə yazıla biləcək bəndlərin salınması vacibdir və bunun üçün Nikol Paşinyan nə kimi mesajlar verəcək məsələn də əlbəttə cəmiyyətə bunu hazırlamalıdır. Çünki bugün üçün bir həftə bundan öncə məhz Avropa Birliyinin xüsusi nümayəndəsi Cənubi Qafqazda özünün xüsusi nümayəndə olduğu vaxtda apardığı siyasətini ifşa etdi və qeyd etdi ki, Qarabağdan qaçmış, güyə qaçmış, əslində onlar özləri hamının gözünün qabağında, kameraların qabağında özləri rahat çıxıb gediblər. Qaçmış ermənilərin geri qayıdılması Azərbaycanın öhdəliyidir, məsuliyyətidir. Amma qərbi azərbaycanlılarla bağlı məsələ bu danışıqlar mövzusundan asılıdır. Və bu ikili yanaşma ki, əslində Avropa Birliyini ifşa etdi o, bunu qeyd edək. Amma məsələ ondadır ki, hal-hazırki dövrdə regionla bağlı insan hüquqlarını əhatə edəcək və yekun olaraq insanların ləyaqətlə geri qayıtma, öz dədə-baba yurduna dönmə siyasət, belə deyək, haqqını tanıyacaq məqamlar hər iki tərəf üçün eyni mexanizmlər formalaşdırılmalıdır. Bugün üçün dünyanın heç ümumiyyətlə qanunun, hüququn selektiv yanaşması mümkün deyil. O hüququ interpretasiya eləyənlər onu selektiv yanaşır və əgər bugün üçün bütün dünyada Qarabağdan getmiş ermənilər üçün bağlı hər hansı bir mexanizmlər işlənilirsə ki, biz onu izləməkdəyik ki, çox ciddi mexanizmlər işlənilir. Bunların məhz bu mexanizmlər qərbi azərbaycanlılara da şamil olunmalıdır. Yeganə xanım, necə düşünürsünüz?